Salam, hər vaxtınız xeyir olsun əziz müştərilər. Sizə Xırdalanında gözəl bir mənzilimizi təqdim edirik. Super remontlu. Qapıdan girəndə geniş bir koridor. Çox geniş koridorumuz yerləşir. Yeni tikilmiş binada yerləşir mənzilimiz. Lifli, qazlı, kupcalı binada. Qapıdan girəndə qarşıda belə bir geniş yataq otağımız var. Ev çox gözəl proyektlə işlənilib. Çox gözəl remontludur. Ümumi sahəsi 80 kvadratdır. Qazlı, lifli, kupcalı binada yerləşir. Evimiz 3 otaqdan ibarətdir. Adnoy 3 otaqdır. Bir delka deyil. 80 kvadratdır. Bura bizim zalımız çox geniş, gözəl zövqlə işlənmiş. 7 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir evimiz. Bura digər yataq otağımız. Çox gözəl sərgəli işlər görülüb. Bura bizim balkonumuz. Kombi sistemi çəkilib. İsti poluna kimi çəkilib. Gözəl belə bir mənzərəmiz yerləşir. Ümumi sahəsi 80 kvadrat metrdir. Qazlı, lifli, kupcalı binada 7-ci mərtəbənin 6-cı mərtəbəsində yerləşir. Gözəl, bura bizim mətbəximiz. Çox geniş, çox gözəl zövqlə işlənilib. Qiyməti 43.000 azım. Qiymətdə endirim də olunacaq. Burada bizim sanuzelimizdir. Çox gözəl, geniş bir sanuzelimiz yerləşir. Əziz müştərilər, xahiş edirəm kanala abunə olun. Sizin də Xırdalanda, Masazırda əmlak satışınız varsa bizə müraciət edə bilərsiniz. Xahiş edirəm kanalı bəyənməyi unutmayın. Çox sağ olun əziz müştərilər.